Salam, hər vaxtınız xeyir olsun. Cəlil Şirəliyevin test toplusu üzrə suallara qaldığımız yerdən davam edirik. Sual 61. Sxemdə A nöqtəsinin mütləq hündürlüyünün 100 metr olduğunu nəzərə alaraq kəsmə yüksəkliyi müəyyən edin. Baxaq. Baxırıq, burada görürük ki, bu göl təsvir edilib və bilməli olduğumuz məqam budur ki, gölün hər iki sahilində horizontalların mütləq hündürlüyü bir-birinə bərabər olur. Yəni, həm bu horizontal və digər sahildə yerləşən bu horizontal bir-birinə bərabərdir. Ona görə biz A-nın mütləq hündürlüyünü də bilirik. A-nı keçirdə bilərik göldən sonrakı birinci horizontalın üzərinə, yəni A buradadırsa, keçirdə bilərik bura. Çünki həm bu horizontalın, həm də bu horizontalın mütləq hündürlüyü bir-birinə bərabər olacaq. Yəni A təsəvvür edirik ki, burada yerləşir və A-nın da mütləq hündürlüyünü bilirik, B-nin də həmçinin mütləq hündürlüyünü bilirik. Artıq biz kəsmə yüksəkliyi tapa bilərik. Kəsmə yüksəkliyi tapmaq üçün B-nin mütləq hündürlüyündən, yəni 250 metrdən A-nın mütləq hündürlüyünü, A buradaydı təsəvvürümüzdə. A-nın mütləq hündürlüyünü çıxırıq. A-nın mütləq hündürlüyü 100 idi. 250-dən 100 çıxanda edir 150 və aradakı məsafələrin sayına baxaq. 1, 2, 3. 150-ni də biz 3-ə bölsək, kəsmə hündürlüyü tapırıq ki, 50 metrdir. Yəni, burada bir şeyə diqqət yetiririk. Gölün hər iki sahilində yerləşən horizontalların mütləq hündürlüyü bir-birinə bərabərdir. Ona görə də nəzərimizdə A-nı keçirtdik bu horizontalın üzərinə. Keçirik 62-ci suala. A və B məntəqələri arasındakı hündürlük fərqinin 1200 metr, aralarındakı orta meylliliyin isə 5% olduğunu nəzərə alaraq, bu məntəqələr arasındakı məsafənin 1/200.000 miqyaslı xəritədə neçə santimetr olduğunu hesablayın. Gəlin hesablayaq. Bizim düsturumuz var idi. Meylliliyin düsturuna əsasən hesablayacaq. Düsturumuzu yazdıq. Bizə məlum olanlar, hündürlük fərqi məlumdur. Meyillilik məlumdur. Biz buradan tapacaq məsafəni. Gəlin yerinə qoyub hesablayaq. Deməli, hündürlük nə qədərdir? Hündürlük fərqi 1200-dür. Yazırıq 1200. Bölünsün, məsafəni bilmirik. Axtardığımız elə məsafədir. Vurulsun 100%. Bərabərdir. Meyillilik də 5%-dir. Biz buradan M-i tapacaq, yəni məsafəni tapacaq. Məsafə bərabərdir. Mən birbaşa cavabı yazmaq istəyirəm, vaxt getməsin. 24.000 metr. Bunu da biz kilometrə çevirək. Çünki xəritədəki neçə santimetr olduğunu hesablamaq üçün kilometr lazım olacaq bizə. 24.000 metri biz 1000-ə bölsək, 24 kilometr edəcək. Artıq həqiqi məsafə məlumdur. Miqyası da bilirik. Xəritədəki məsafəni tapa bilərik. Xəritədəki məsafə bərabərdir həqiqi məsafə bölünsün miqyasdan 5 sıfır atanda 2 kilometr. O da bərabərdir 24-ü 2-yə böləndə 12 santimetr olacaq xəritədə. Cavablara baxırıq. 62-nin doğru cavabı B variantıdır. Sual 63. A və B məntəqələri arasındakı hündürlük fərqinin 150 metr olduğunu nəzərə alaraq C nöqtəsinin mütləq hündürlüyünü hesablayın. Deməli, biz kəsmə yüksəkliyi tapa bilərik. A və B arasındakı hündürlük fərqi 150-dirsə, aradakı məsafələri gəlin sayaq. 1, 2, 3, 4, 5, 6. Biz 150-ni 6-ya bölsək, kəsmə yüksəkliyi taparıq. 150-ni 6-ya böləndə 25 edəcək. Deməli, kəsmə yüksəkliyimiz 25 metrdir və artıq C nöqtəsinin də mütləq hündürlüyünü tapa bilərik. Baxırıq, görürük, burada çökəklik təsvir olunub. B 350-dirsə, getdikcə azalacaq hündürlük. Bura 350, bu horizontalın qiyməti olacaq 325, bu horizontalın qiyməti olacaq 300, C-nin qiyməti də olacaq 275. C bərabərdir 275 metr. Cavablara baxırıq. 63-ün doğru cavabı A variantıdır.
Sual 64. Dəniz səviyyəsindən 1500 metr hündürlükdə yerləşən kəndə daha doğrusu dəniz səviyyəsində yerləşən rayon mərkəzindən 40 kilometr uzunluğunda yol çəkilmişdir. Yolun orta meylliliyini faizlə hesablayın. Yenə biz düsturdan istifadə edəcəyik, meylliliyin tapılması düsturundan. Mən düsturu yazdım. Deməli, biz ilk öncə hündürlük fərqinə baxırıq. Görürük ki, dəniz səviyyəsindən 1500 metr hündürlükdə yerləşir həmin kənd. Yəni, dəniz səviyyəsində biz bilirik ki, hündürlük 0 metrdir və hündürlük fərqi olacaq elə 1500 metr. 1500 metrdən 0 çıxanda 1500, yəni hündürlük tapdıq ki, 1500 metrdir. Məsafəni də biz bilirik. Məsafə nə qədərdir? Yolun uzunluğu 42 kilometr uzunluğunda yol çəkilib. 40 kilometr yol çəkilib. Biz kilometrdə metrə çevirsək olacaq 40.000 metr vurulsun 100%. Bərabərdir. İxtisarlarımızı aparaq. 15-i də 4-ə bölək. 15-i 4-ə böləndə edəcək 3,75%. Cavablara baxaq. C variantı doğru cavabdır. C variantı. Sual 65. Dəniz səviyyəsindən, yenə dəniz səviyyəsidir. Bilirik ki, dəniz səviyyəsində hündürlük 0 metrdir. 1600 metr hündürlükdə yerləşən kəndə dəniz səviyyəsində yerləşən rayon mərkəzindən orta meylliliyi 5% olan yol çəkilmişdir. Bu yolun uzunluğu xəritədə 8 sm təsvir edilmişdir. Xəritənin miqyasını hesablayın. Yenə meylliliyin düsturundan istifadə edəcəyik. Bizə məlum olanlar nədir? Bizə məlum olanlar hündürlükdür. Sonra meyllilik də məlumdur. Məlum olmayan məsafə var. Ona görə buradan məsafəni tapacaq. Gəlin yerinə qoyub hesablayaq. Hündürlük fərqi 1600 metrdən 0 çıxanda 1600 edəcək. 1600 bölünsün, məsafəni bilmirik. Vurulsun 100%. Bərabərdir. Meyllilik nə qədərdir deyir? 5%. 5%. Sonra biz buradan məsafəni tapmalıyıq. Məsafə bərabərdir. Mən yenə birbaşa cavabı yazacağam. 32.000 metr. Burada isə əksinə yenə kilometrə çevirəcəyik. Kilometrə çevirmək üçün 3 sıfır atırıq. 32 kilometr. Deməli, həqiqi məsafə məlum, xəritədəki məsafə məlum, miqyası artıq tapa bilərik. Miqyas bərabərdir 32 bölünsün 8, o da bərabərdir 4 kilometr və bunu biz ədədi miqyas şəklində necə yazırıq? 4-ün yanına 5 sıfır gəlirik, 3, 4, 5, yəni 100.000-ə vururuq, edir 1 bölünsün 400.000, cavab C variantıdır 65-də. Keçdik 66-cı suala. Şəkilə əsasən kəsmə yüksəkliyin 15 metr olduğunu nəzərə alaraq doğru fikirləri seçin deyir. Baxırıq, burada çökəklik təsvir olunub. Gəlin kəsmə yüksəkliyə əsasən B-nin mütləq hündürlüyünü tapaq. Deməli, A -36-dırsa, daxili horizontalın qiyməti -36-dan böyük 15-ə qalıqsız bölünən ilk ədəd olmalıdır və -36-dan böyük 15-ə qalıqsız bölünən ilk ədəd -30-dur. Bura olacaq -30, bura olacaq -15, 15 artırırıq. -15-dən sonra 0, B də olacaq 15 metr. Deməli, B-nin mütləq hündürlüyü 15 metrdir. İndi gəlin baxaq görək hansı fikirlər doğrudur. 1. A nöqtəsi ilə dəniz səviyyəsi arasındakı hündürlük fərqi B nöqtəsi ilə dəniz səviyyəsi arasındakı hündürlük fərqindən çoxdur. A nöqtəsi ilə dəniz səviyyəsi arasındakı hündürlük fərqi nə qədərdir? 36 metr. Çünki biz bilirik ki, dəniz səviyyəsi 0-dır, A-da yerləşir -36 metr, yəni -36 metr fərq var.
B ilə arasında nə qədər fərq var? B ilə 15 metr fərq var. Deməli, həqiqətən də çoxdur. A ilə arasında dəniz səviyyəsi ilə arada hündürlük fərqi çoxdur. Ona görə 1 doğru cavabdır. Götürürük 1-i. 2-yə baxırıq. B nöqtəsinin mütləq hündürlüyü A-dan çox olduğu üçün A nöqtəsi ovalıq, B nöqtəsi isə dağ hesab olunur. B nöqtəsinin mütləq hündürlüyü 15 metrdir. Yəni bu dağ ola bilməz. Ona görə bu səhvdir. Götürmürük. 3-ə baxırıq. A nöqtəsi çökəklikdə olduğu üçün akkumulyasiya proseslərinin üstünlüyünün müşahidə olması mümkündür. Bəli, doğrudur. 3-ü də götürürük. Akkumulyativ proseslər burada üstün ola bilər. 4-ə baxırıq. Sonra əraziyə düşən səth axınlarının istiqaməti A nöqtəsindən B nöqtəsinə doğrudur fikri yanlışdır. Bu mümkün deyil. B-dən A-ya ola bilər. 5-ə baxırıq. Meyillilik şimal-şərq istiqamətində, yəni bu istiqamətdə cənuba nisbətən çoxdur. Xeyr, bu da yanlışdır. Biz görürük ki, əksinə cənubda horizontallar biraz şimal-şərqə nəzərən təbii ki, daha yaxın yerləşib. Yəni 5-də səhv cavabdır. Deməli, doğru cavablar oldu 1 və 3. 66-nın cavabı C variantıdır. Sual 67. Səhv ifadələri müəyyən edin. Baxaq. 1. A nöqtəsinin mütləq hündürlüyü B-dən yüksəkdir. Baxırıq, həqiqətən də A-nın mütləq hündürlüyü B-dən yüksəkdir. Çünki burada baxırıq ki, təpə təsvir olunub. A-nın mütləq hündürlüyü nə qədər olacaq? Gəlin onu da tapaq. Deməli, kəsmə yüksəkliyə əsasən biz görürük ki, kəsmə yüksəklik nə qədər olacaq? Gəlin ilk öncə onu tapaq. 150-dən 140-a çıxırıq 10. Onu da aradakı boşluqların sayına bölürük 2-yə, yəni kəsmə yüksəkliyi olacaq 5 metr. Deməli, A-nın mütləq hündürlüyü də olacaq 155 metr. 2-yə baxırıq. Horizontallar arasındakı kəsmə yüksəklik fərqi 10 metrdir. Bu səhvdir, çünki bayaq tapdıq. Horizontallar arasındakı kəsmə yüksəklik fərqi 5 metrdir. Bizdən də səhv ifadələri seçin deyir. Ona görə 2-ni seçəcəyik. 3-ə baxırıq. Təpənin cənub-qərb yamacı daha meyillidir. Gəlin baxaq. Cənub-qərb yamacı bu tərəfdir. Deyir, daha meyillidir. Xeyr, daha meyilli deyil. Ona görə də 3-də səhv cavab olduğuna görə götürürük. 4. Horizontallar arasındakı kəsmə yüksəklik fərqi 5 metrdir. Bəli, doğrudur. Bunu götürməyəcəyik. 5. A və B nöqtələri arasındakı hündürlük fərqi 20 metrdir. Gəlin baxaq. A-nın mütləq hündürlüyü tapdıq bayaq 155 idi. B-də yerləşir 145-də. Aradakı hündürlük fərqi 10 metrdir. Deməli, bu da səhv cavabdır. Götürəcəyik. 5-i də götürdük. 6-ya baxaq. A məntəqəsində orta illik temperatur B-dən aşağıdır. Bəli, A nöqtəsi bilirik ki, daha hündürdə yerləşir və hündürə qalxdıqca da temperatur azaldığı üçün təbii ki, orta illik temperatur da A məntəqəsində B-dən aşağı olacaq. Yəni bu da doğru ifadədir. Götürməyəcəyik. Səhvlər deməli hansıları oldu? 2 oldu, 3, bir də 5. Cavab C variantı. 68. Doğru fikrin verildiyi variantı seçin. Üfüqün cəhətlərinin təyin edilməsində günəşin istiqamətindən istifadə etmək mümkün deyil ifadəsi yanlışdır. Çünki mümkündür. Günəşə olan əvvəlcə günəş şərqdə çıxıb qərbdə batdığı üçün şərqə olan istiqamət müəyyən edilir və buna görə də üfüqün cəhətləri təyin edilir. A səhv cavabdır. B. Qütb ulduzu ən böyük buzaq altında şimal və cənub qütblərində görünür ifadəsi yanlışdır. Şimal qütbündə görünür, lakin cənub qütbündə bu mümkün deyildir. Biz bilirik ki, ekvatordan cənubda yerləşən məntəqələrdə qütb ulduzu görünmür. C. Qnomon üfüqün cəhətlərinin təyin edilməsində istifadə edilən alətdir ifadəsi doğrudur. Çünki qnomonla kölgənin əks olunmasına görə cəhətlər təyin edilir. 68-in doğru cavabı C variantıdır. D-yə də baxırıq. Qnomonun kölgəsi hər zaman günəşin olduğu istiqamətə düşür. Bu yanlışdır təbii ki. Y nisbi hündürlüklə mütləq hündürlük heç zaman üst-üstə düşmür. Xeyr, nisbi hündürlük bəzən mütləq hündürlüklə üst-üstə düşə bilir. Əgər məntəqə dağın ətəyi dəniz səviyyəsindədirsə,
Yəni və ya hər hansı bir məntəqənin hər hansı bir qabarıq relyef formasının ətəyi dəniz səviyyəsindədirsə, bu zaman nisbi hündürlüklə mütləq hündürlük təbii ki, bir-birinin üstünə düşür. Deməli, Y variantı da səhv cavabdır. 68-in doğru cavabı C variantıdır. Sual 69. Doğru olmayan fikri seçin. A. Horizontallara perpendikulyar çəkilmiş berg ştrixlərə əsasən yamacın eniş və ya yoxuş olduğunu müəyyən etmək mümkündür. Bəli, mümkündür. B. Bütün dünya ölkələrində dəniz səviyyəsi Baltik dənizindən hesablanır ifadəsi yanlışdır. Azərbaycanda bəli, Baltik dənizindən hesablanır, lakin bütün dünya ölkələrinə bunu şamil eləmək düzgün deyil. Düzgün deyil, yəni B. C. Fiziki xəritələrdə horizontalların arası hipsometrik və batiqrafik şkalaya əsasən rənglənir. Bəli. Plan və topoqrafik xəritələrdə kəsmə yüksəklik bütün hissələrdə sabit olsa da, kiçik və orta miqyaslı xəritələrdə sabit olmaya bilir ifadəsi də doğrudur. Mütləq hündürlük artdıqca relyef təsvir etmək üçün istifadə edilən horizontalların sayı da artır. Bəli. Deməli 69-un doğru cavabı B-dir. Yəni doğru olmayan fikir sadəcə B-dir. Sual 70. Hansı profil üzrə yüksəklik fərqi daha çoxdur? Baxaq. Deməli, hansı profil daha çox horizontalları kəsirsə, deməli, həmin profil üzrə də yüksəklik fərqi daha çox olacaq. Gəlin baxaq. Misal üçün, R ilə P-yə baxaq. Görək neçə horizontalı kəsir? 1, 2. Deməli, burada çox deyil. H və G-yə baxaq. Görək neçə horizontalı kəsib daha doğrusu. 1, 2, 3. Deməli, burada da o qədər də çox olmayacaq. K və L-ə baxaq. 1, 2, 3. Yəni, burada da yüksəklik fərqi çox olmayacaq. Gəlin T ilə S-yə baxaq. Böyük ehtimal ki, bu olacaq. Görün neçə horizontalı kəsib. 1, 2, 3, 4, 5, 6. Yəni, bu horizontal arasındakı yüksəklik fərqi təbii ki, çox olacaq. Təpənin ən hündür nöqtəsi ilə ətək arasında hündürlük fərqi daha çox olacaq. Yəni, elə cavab T ilə C-dir. Digərlərinə baxsaq görəcək ki, horizontal sayı daha azdır. Gəlin M-ə də baxaq. M-də neçə horizontalda keçir? 1, 2, 3, 4, 5. Yəni, T S-ə nəzərən daha azdır. Ona görə bizim doğru cavabımız T-S-dir. 70-in doğru cavabı A variantıdır. Bu videoluq bu qədər. Ümid edirəm ki, bu videolar sizlər üçün faydalı olur. Faydalı olursa, kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşmağı unutmayın. Hər hansı bir sualınız da olsa, rəy bölməsinə yazın. Gün ərzində mütləq şəkildə cavablandıracağam. Yəni, qaranlıq qalan hansı bir məqam varsa, onu yazın. Yazın ki, mən sizə cavab verim gün ərzində. Sizə də qaranlıq qalmasın həmin məqam. Çox sağ olun. Hər birinizə uğurlar arzu edirəm.